Dünya bazarında Azeri Light markalı neftin qiyməti artıb. Azərbaycan neftinin bir barelə olan qiyməti 0,53 Amerika Birləşmiş Ştatları dolları və ya 0,19% artaraq 62,77 dollar təşkil edib. Bəzi ölkələr, məsələn İsraildə artıq əhalinin 30%-dən yuxarı hissəsi peyvənd olunub. Bu da təbii olaraq qlobal iqtisadiyyatın daha sürətli bir şəkildə canlanacağı, yəni qlobal iqtisadi aktivliyin daha tez bir zamanda bərpa oluna biləcəyi ilə bağlı bazarda ümidləri artırır və bu da təbii olaraq neftə olan tələbatın daha da artacağını növbəti aylarda bu istiqamətdə ümidləri artırır və təbii olaraq bu da bazara öz müsbət təsirini göstərir. Aprel və may aylarında bilirsiniz anbarlardakı ehtiyatlar sürətli bir şəkildə artmışdı və bu da öz növbəsində neft qiymətlərinə mənfi təsir göstərmişdi. Və bu gün bilirsiniz dünyada əsasən anbarlardan nefti Amerika Birləşmiş Ştatları və Çin saxlayır və biz müşahidə edirik ki, bu iki ölkənin anbarlarda saxladığı neft ehtiyatları son dövrlərdə kəskin azalır. Xatırladaq ki, ötən həftə ərzində dünya bazarında Azeri Light markalı neftin bir barelinin orta qiyməti 58,91 dollara bərabər olub. Bu, əvvəlki həftənin orta qiyməti ilə müqayisədə 2,7 dollar və ya 4,8% çoxdur. Belə ki, ötən həftə ərzində ən yüksək göstərici 60,51 dollar təşkil edib. Ən minimal göstərici isə 56,68 dollar səviyyəsində olub.